Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bakının Nizami rayonunda dava zamanı bir nəfər bıçaq xəsarət alıb. Baku WS AP istinadı xəbər verir ki, hadisə metronun Xalqlar Dostluğu stansiyasının qarşısında qeyd alınıb. Belə ki, 1989-cu il təvəllüdlü Həsənov Mirhakim Akifoğlu tanımadığı şəxslərlə mübahisə edib. Mübahisə zamanı Həsənov iki bıçaq xəsarət alıb. Yaralı Sabunçu tibb mərkəzinə yerləşdirilib. Həkimlər onun vəziyyətinin ağır olduğunu bildirir. Faktla bağlı Nizami rayon polis idarəsinin əməkdaşları araşdırma aparır.